izləyicilər, bugün də Gəncə şəhərindəyik. Və bugünkü həm söhbətimiz Gəncə şəhərindən olan 2-ci Qarabağ döyüşünün iştirakçısı Süleyman Ovendurdur. Bir məqamı da qeyd etmək istəyirəm. Bu çəkilişdə də bizə göstərdiyi köməyə görə Gəncə şəhərində fəaliyyət göstərən Qarabağ qaziləri birliyinin sədri Vüsal Qurbanova öz dərin təşəkkürümü bildirirəm. Xoş gördüyəm səni. Xoş gördük səni. İzləyicilərimiz özün təqdimdə. Mən Süleyman Ovendur Fəxrəddin oğlu, 1992-ci ildə Gəncə şəhərində anadan olmuşam. Və 1998-ci ildə Gəncə şəhəri 24 saylı orta məktəbə daxil olmuşam. Məktəbdə oxumuşam orada. 2009-cu ildə qurtarmışam. 2009-cu ildə qurtardıqdan sonra əskərliyə yola düşmüşəm və haram düzü deyilən bir yerdə hərbi xidmətimi davam etdirmişəm. Hərbi xidmətimi gəldikdən sonra da bəzi-bəzi işlərdə çalışmışam. Və onu da çox da özüm haqqda məlumat vermək istəmirəm. Yəni belə deyim, birbaşa kesin döyüş olmuş. Döyüş olmuş. Bəli. Bəs necə oldu bu döyüşlər? Yəni səni belə deyək də könüllü şəkildə vatan nə oldu? Və yaxud da ora qədər olub prosesdə. Yəni biz bilirik ki, indi sən biz çəkilişdən əvvəl söhbət elədik. Sən qeyd elədin ki, oktyabrın 2-si 3-sü artıq mənim haqqımda bunu vəzifə elədim. Sonra bəli. Yəni o 26-sından oktyabrın 3-sünə qədər olan prosesləri zəhmət olması, yəni danışardım. Mən xəbərlərdə gördüm ki, erməni dığaları bizim yeni atəşkəsi pozurlar, bir yerdə durmurlar, üçün müharibə başlayır və televizorda da gördüm ki, Ali Başkomandanımız İlham Əliyev hücum əmri verib və ordumuzun həqiqətən də irəlilədiyini gördüm bu döyüşlərdə. Mən də öz payımı, vəzifə borcumu, yəni vətəndaş kimi geridə qalmağı özümə rəva görmədim, yəni borc bildim özümə. Və başladım, mən də getdim oktyabr ayının 3-cü günü bankomata könüllü olaraq müraciət elədim ki, mən bu müharibəyə getmək istəyirəm. Bəs Gəncəyə ilk vakit atılanda sən şəhərdə idin? Bəli, mən şəhərdə idim və ondan sonra da vapşı bir yerdə dura bilmirdim, yəni ki, burada. Ancaq, yəni ki, orada olmağımı istəyirdim. Yəni ki, cəhədə olmaq. Bəli, mən yəni ki, bəli, özümü sığışdıra bilmirdim, yəni ki, onların elə hərəkətlərini, onların bizim dinc əhaliyə raket atmaqlarını. Oktyabrın 3-cü günündə yazıldım bankomata və bir müddətdən sonra mənim bankomat çağırdı və evdən də heç kim bilmirdi. Yəni, atama zəng gəldi, onu da bildilər ki, mənim bankomat çağırır. Mən də dedim ki, hə, yazılmışam, gedirəm. Heç nə, sağollaşdıq, vidalaşdıq, getdim müharibəyə. Və birbaşa Füzuliyə getdim. Orada bizə, bizim zabitlərimiz bizə başladılar təlim keçməyə. Avtomatla necə rəftar eləmək lazımdır, qumbara ilə necə rəftar eləmək. Bir müddət orada təlim keçdikdən sonra Laçına, Qubadlı, Laçın istiqamətinə yola düşdük. Və biz ora yolda gedəndə mən ordumuzun bir daha gücünü gördüm ki, yəni ki, onların zirehli texnikaları partlamış vəziyyətdə, erməni leşləri qıraqlarda, yolun qıraqlarında idi hamısı. Biz getdik müharibəyə. Yəni maşında hamı gedəndə elə sevinə-sevinə, yəni ki, mən gördüm də, yəni ki, hamı çox sevinə-sevinə, elə bil ki, toya gedirik. Hamı bir nəfər idi, bir yumruq kimi bir yerə yığılmışdı. Bəs iş döyüşləri hansı istiqamətlərdə gedirsən? Laçın, Güləbül kəndi. Artillerist olubsan, yəni, elə mi? Mən motoratıcı idim. Motoratıcı olaraq getdim. Biz orada birinizdə də belə bir şey oldu ki, bizim yerimizi bildilər Güləbirdə. Laçın dağları bildiyiniz kimi çox yüksəklik və sıldırım qayalıqlardan ibarətdir. Orada erməni dağları bizim yerimizi biləndən sonra minamiyotla candan vurdular oranı. Oranda elə orada 3 dənə şəhid verdik. Sizin qoymadınız? Bəli. 3 dənə həmin yerdə şəhid verdik. Və yenə də sakitləşmirdilər. Yəni ki, biz onları atəş səsindən susturduq yerə. Paylaşıb verəcəyəm. Bəli. Yüksəklik bizdə idi, bəli. O yüksəkliyi onlar qayıdıb ələ keçirmək istəyirdi. Yəni, bizdə ona imkan vermədik. Yüksəkliyi onlara vermək olmadı. Yüksəklik Laçın dağlarında elə bir dəniz səviyyəsi 1902 kilometr yüksəklikdə idi o dağ. O yüksəkliyi onlar istəyirdilər ki, ələ keçsinə, qaytarsınlar, amma ona görə biz oranı ələ vermədik. Bəs bu döyüşlərdə
xatirində qalan hansı bir deyəkdən unutmadığın bir səhnə var mı? Deyək, hər dəfə bu müharibə mövzusu açılanda sənin gözündən o səhnə gəlir. Səhnə o gəlir ki, bir yerdə deyib güldüyün insanlar, danışdığın insanlar, məsəl üçün, bir gün buradasan, sabah sənin yanında yoxdurlar. Kədərləndirici səhnə odur. Var ki, orada elə uşaqlar var idi ki, məsəl üçün, münasibət qurmuşduq. İndi bugünkü gündə uşaqlar yoxdur. Şəhid olublar. Mingəçevirdə Musal var idi. Bir də bizim xüsusi təyinatımızın bir şey, mən eşitdim onu, o özünü partladıbdı. Erməni ilə bir özünlə barabar, yəni həm təslim olmayıbdı, həm də özünlə barabar bir neçə dənə erməni partladı, Kərim Vəliyev. Ayın 8-ci günü idi, axşam idi. 7-8-ci gün axşam idi. Bizə tapşırıq gəlmişdi ki, dağı da aşmalıyıq o yüzden. Laçın koridorundan 8 kilometr bərdə idi biz elə bil ki. Bir gecə elə gördüm ki, ateş səsləri gəldi. Elə bildim yenə şeydi. Gördüm ki, bizimkilərdir, sevinçdən ateş asırlar. Bəs nədir, heç nə. Ermənilər ağ bayrağı qaldırıb, zəfər bizimdir, qələbə bizimdir. Ayın 28-nə qədər də, noyabr ayın 28-nə qədər də qaldıq biz orada. Amma onlar ağ bayraq qaldırmana baxmayaq, çox şərəfsizdirlər. Arada bir yenə qayıdıb atəşkəzi pozurdular, bizim ordumuz yenə onun lazımı cavabı verirdi. Və ayın 28-nə kimi orada qaldıq, sonra biz gəldik və gələndən sonra dövlətimiz məni medalla tərtif elədi. Bir müharibə... Biri müharibə iştirakçısı medaldır, bir də Laçının azad olunmasına görə. Bir məqamı da qeyd eləmək istəyirəm ki, mənim babam Süleymanov Cəlil də 41-45-ci ildə Böyük Vətən müharibəsinin iştirakçısıdır. O 2010-cu ildə rəhmətə gedib. O həmişə mənə məsləhət edirdi ki, həm söhbət olanda bir gün müharibə başlasa Qarabağın azad olması üçün bu döyüşlərdən bəli, vətən üçün, millət üçün, dövlət üçün heçə vaxt geri qalma. Zəfər olmalı. Bəli. Sonda şəhid və qazi ailələrinə nə deyə bilərsən? Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Bəs sənə bari başqamandan yenidən əmin verirsə, döyüşlərə qatılmağa hazırsan? Canla başla.